Rüstəm Usubov bugün tutduğu vəzifəsindən uzaqlaşdırıldı. Onun yerini isə Prezident İlham Əliyevin sərəncamı ilə Elçin Məmmədov Baş Prokurorun birinci müavini təyin edildi. Bugün Baş Prokurorun digər müavinlərinin də adı məlum oldu. Belə ki, Baş Prokurorun digər müavinləri postuna Elmar Cəmalov və Nazim Rəcəbov təyin edildi. Nazim Rəcəbov həmçinin Baş Prokurorluq yanında Korrupsiyaya Qarşı Mübarizə Baş Dairəsinin rəhbəri vəzifəsində yerinə yetirəcək. Qeyd edək ki, bu təyinatlara qədər Elçin Məmmədov Lənkəran, Elmar Cəmalov isə Mingəçevir şəhər prokuror vəzifəsində çalışıb. Nazim Rəcəbov isə Baş Prokurorluğun Kadrlar İdarəsinin rəisi olub.